Şəhid Polkovnik İlqar Mirzəyevin oğlu bugünkü dəfn mərasimində Azərbaycan Prezidenti Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyevin şəhid ailələri ilə əlaqə saxlamasını yüksək dəyərləndirib. Unikal Orqa açıqlama verən Elvin Mirzəyev bildirib ki, Prezident şəhidlərin ailə üzvlərinə dərin hüzunla başsağlığı verib. Onlara Allahdan rəhmət, yaxınlarına səbir diləyib. Prezident İlham Əliyev qeyd edib ki, vətən uğrunda həlak olmuş hərbi qulluqçularımızın qəhrəmanlığı heç vaxt unudulmayacaq. Onların qisası alınıb və alınacaq. Qanları yerdə qalmayacaq. Şəhid General Mayor Polad Həşimovun anası Samaya Həşimova və şəhid Polkovnik İlqar Mirzəyevin oğlu Elvin Mirzəyev Prezident İlham Əliyevə telefon zənginə və başsağlığına görə minnətdarlığını bildiriblər.